Aleyküm kanalımızın abunəçiləri. Bugün Sabunçu İt Pazarını seçəcəyik. Videolarımıza baxış maşallah yaxşıdır. Baxan hər kəsdən əgər kanalımıza dəstək vermək istəyirsə abunə olun. Abunə deyilsinizsə bəyənərək dəstək ola bilərsiniz. Başqa heç bir cür dəstək ola bilməzsiniz. İndi çəkilik sizlər üçün qiymətləri soruşaq görək. Deyən olur, necə dedizdirəcəyik. 150 manata dedim də. Nədir bu? Sortu çoban idi də 150 manata. Qaldır məsələn dur qız ayağa. Hə, digərlərinə nisbətən sən su da qoymusan deyəsən hə. Hə, düz eləmisən qardaş. Çalış. Gətirirsənsə heç də yox bir dənə Pepsi bukasını çəkib su qoysan. 150 manat dedin də. 150 manat. Hətta 055 484 5985. Hardadır? Harda olur? Sabunçu. Hə, Sabunçu deyilir. Pazar olsun. Bax, xaski balaları istəyənlər var. Bax, xaski balaları istəyənlər olmuşdu. Hə, bir dənəsi neçə deyirsən? 200 manata deyir. Bu ana ata da deyək ki, bu rəngdədir ya başqa. Anası elə bil bax bu rəngdədir. Atası da elə bir şeydir. Bir dənəsi 200 manata deyirsən. Aha, 200 manata. 050 399 81 70. Yəni dişi erkək fərqi yoxdur da qiymətinə. Yəni 200 yəni yalan endirim. Kim alsa yəqin ki gəlib anasını atasını baxıb ala bilər də. Problem yox. Ünvan hardadır? Şey, köhnə Suraxanı Dədə Qorqud küçəsi. Suraxanı Dədə Qorqud küçəsi bəs. Bazar olsun da. Sağ ol. Bu nədir qoy bunun cinsi nədir? Alman oviti. Hə, təmizi bax. Su da qoyublar. Yəni bu videoda demək olar ki, çox istərdə su qoyurlar. Alman oviti də. Bu nədir? Eynidirlər bununla. Yayırdılar. Aman ayrı çəkək. Alman oviti. Neçəyə deysən buna? 100 manata deyir. Real alıcıya indirim olacaq. Bu neçə aylıqdır? 2 aylıq dişi. Dişidir, deyil mi? Erkək. Erkəkdir, ha. Elə oturub görmək olmaz. Təmizidir, ha. Ünvan haradır? Bir də almaq istəyən. Almaq istəyən əlaqə nömrəmi deyir, bu da qalalım. Nömrədir? 070 243 0042. Bu nədir qardaş, bunun sortu nədir? Dalmatik. Nə? Dalmatik. Çəksən özün də mikrofona, mən ucunu deyəməyəm. Deyəcəm. Dalmatik. Qal, ha, qoy, saxla bunu bir dənə. Bu neçə yaşı var bunun? 2. 2 yaşı vardı. 2 yaşı vardı. Neçəyə deysən bunu? Alan olsa, nəqd alan olsa 80-ə verirəm, belə 80 manat. Neçə yaşı var dedim bunun? 2 yaşı. 2 yaşı vardı. Erkəkdir. Erkəkdir, bəs. Alan olsa endirim olur, 80 manatdır da. Ünvan harda atsandır? Binədə aynı. Binədədir, hə. Yaxşı, bazar olsun, hə. Hə. Nədir bunun sortu? Start. Start? Start. Piti start. Aha, piti start da, yəni... Bir təəccüd deyilik da, piti start. Neçə yaşı var bunun? 9 aylıqdır. Bu nə sortucuya deyil, yəni belə haranındır bu? Pit start. Yo, pit startı bildim ya, bu haranındır yəni bu. Amerikan? Amerikan. Neçəyə dedin bunu? 200 manata. 200 manata deyir. Bir ünvan haradır, bir dənə almaq. Nömrə zad verəsən? Hə, Pinə qəsəbəsi. Hə, nömrədir? 070 548 68 78 68 70. Bu Binə qəsəbəsindədir. Yəni adını da eşitdiniz, maraqlanmaq istəyənlər qardaşın əlaqə saxlasınlar. Bazar olsun. Nə dedin bu cinsin? Qanqal. Qanqal. Neçəyə deysən bunu? Onun üstündə deyirəm. 300 manata. 300 manata. 070 560 30 39. Gəlmə düşəsən yerə. 1 ay 20 günlük. 1 ay 20 günlük. İstəyənlər əlaqə saxlasın da aynı. Ünvan haradır? Komsomolsk klub. Hə, Razin Komsomolsk. Bazar olsun. Sağ ol. Bunun cinsi nədir? Valkadar. Valkadar. Neçəyə deysən bunu? 300 manat. Bu neçə yaşı vardı? 1 yaş 6 aylıq. Yaş yarım da deyək ki. Valkadar. Nömrə deyəsən? 077 304 504 1865. Yəni istəyənlər qardaşın əlaqə saxlayır. Ha, Amerikan iti. Nə dadıqlar? Doberman. Ha, bu, Doberman 20 manatı.
sizdədir yaman dərdində. Bunun böyükləri də sizdədir, ya necə? Böyüyü də sizdədir bunun. Qoğumuzdadır, pay verir, demə nə? Doberman, 20 manata. Məncə o Dobermanlar baha olur, ya? Baha olur da, o da 2 dəfə gəlib getmişəm. Yəni, əlaqə nömrəsi yəqin ki, qoymuyor sizdə. Əlaqə 055 974 2732. Ancaq WhatsApp-da yazsınlar. Hə, ancaq WhatsApp-da yazarsınız istəyən. Ünvan haradır gəlib götürsələr? Bülbülə. Hə, qardaş, bunlar nə ilə nəyin qarşılığıdır? Pitbull ilə Redfull. Pitbull ilə Redfull. Aha. Reddi, qorxdu. Yəni çəçək yaxın. Neçəyə deyirsən bunlar? 100 manat. 100 manat. Erkək dişi fərqi var? Yox, dişi. İkisi də dişidir. 5 də bazar olsun hadi. Yəni belə keyfiyyətli itlər də olur bazarda. Həqiqətən də gözəldir. Neçə dediniz bunu? 300 manat. 300 manatı. 070 596 60-67. İstəyənlər qaqaşın əlaqə saxlayır. Hard ünvan haradır? Badamlar qəsəbəsi. İstəyənlər əlaqə. Peçinəs idi də? Peçinəs. Pitbull dedin də? Ona yaman qəfəs düzətmirsən. Daha burada da vardı. Qaralar. Çıxadasan oradan. 80 manat bir dənəsi də. Böyük karabka tap, orada 20-30 qəpiyə verirlər. Böyük karabkaya qoy, qoy, rahat olsun. 50 qəpiyə verdilər. 10-50 qəpiyə verdilər. Nə deyim də, da. Nə deyim də, nə? Bazar olsun. Həh, nədir bunlar? Bunlar qurdbasar balaları. Qurdbasar balaları. Hələ pişik boydadılar, böyüyəndə yəqin. Hə, indi balaları. Qurda gedərlər də. Neçəyə deyirsən bunlar? 50 manata. Bütün peyvəndə. 50 manata. Bir aylıq dedin də. Hə, bir ayda vurmaq olur peyvənd ya. Yox, bir ay deyəndə ki, 40 günlüyüdür ki. Ha? 20 günlüyündən peyvəndlərini vurursan, boşuna. Vurmayanda tir qalır. Ha, istəyəcək. Qulağını da kəsməmişəm ki, istidir. Ha, bildim ha. Qurtsalar. Neçə dedin bir dənəsi? 50 manat. Nömrə deyirsən? Hə, 055 055 455 4049. Ünvan aradı? Əhməd. Əhməd sudan. Yox. Alabay balası da. Neçəyə deyirsən? 150 manat. 150 manat. Niyə elə ucuz? Niyə elə ucuz? Həyətdə uluyur deyilə bilir ki, ona görə tək qalır uluyur. Hə, tək qalır ona görə. Hə, qonşuları narahat edir. Ünvan haradır bir dənə? Nömrə verəsən? Nömrə dayı, yəsib, getdi mağazına gəlir. Hə, yaxşı, yaxşı. Nədir da bundan sortu? Alman ofset. Alman ofsetkası. Nazirli rəng. Amma qəşək qəfəsin var, hə. Neçə deyirsən bir dənəsin? Dişli 250 manat, erkəyi 300-ə də var, 500-ə də var. 300-ə də var, 500-ə də var. 6 caynaq olduğuna görə biri... Hə, arxa caynaqla 6 caynaq olduğuna görə, hə? Hə, boşa düşdüm, hə. Deyilə, 077 077 593 593 98-18 98-18 Ünvan haradır bir dənə istəyənlər olsun? Servi kalan böyürəm. Hervi kalın harada? Şəfaq stadionun arxasında. Hə, Şəfaq stadionun arxasında. Şəfaqın arxasındadır. Bazar olsun da. Sağ olun. Paski. Neçəyə deysən daha bu? 200 manata. Neçə aylıqdır bu? 4. Neçə? 4 aylıqdır. 051 810 89-19 var. Da, sabuncudadır da daha. İstəyənlər əlaqə saxlayır. Nədir bunlar? Pitbull balaları. Neçəyə deyirsən bunları? 120 manat. Fərqi yoxdur da erkək dişi. Erkək bir dənə bu erkəkdir. 150 deyirəm. Hə, bunu neçəyə deyirsən? 150. O birisiləri? 100 manat. 100 manat. Erkək 150 manat, dişilərdə 100 manat. 051 737 25-80 Ünvan haradır? Yeni Ramanı. Ramanıdadır. Uşaq qəsəbət tərəfdən, ya? Hə. Yox. İstəyənlər qardaşın əlaqə saxlasın. Yaman baxır adama. Nədir bu? Yanımız Amerikan Pitbull. Amerikan Pitbull. Neçə aylıqdır, neçə yaşı var, daha doğrusu? 9 aylıqdır, hələ olur. Bu 9 aylıqdır. Aha. Erkəkdir, ya dişi? Dişidir. Aha. Neçəyə deyirsən dedin? Bunu açığı gedirəm, açığı satmaram, çox qəşəngdir. Aha. Süper idi, div zat da bilir.
Burs biletimi almışam bir həftədən sonra gəlirəm. Hara getsən? Leningrada gedirəm, ona görə. Neçəyə deyəsəm onu? 250 manat verən 250 manat. 500 manata qoymuşam internetə. 250 manat. 250 verən olsa. Nömrəyə də de, indi inşallah istəyənlər 055 055 213 0566. Ünvan hardadır? Ünvan Müşfiq qəsəbəsi. Müşfiq qəsəbəsi. Ay canım. Ha, nədir bunun sortu? Sortunu bilmirəm valla, başım çıxmır itdən. Aha, baş... O itidir. O itidir da. Bəli, Türkiyədən gətirib pasportuna kimi var. Türkiyədən gətirib pasportuna qədər vardı. O itidir, yəni. Mənim elə çox o itdənindən başım çıxmır, ancaq çoban itizad dedi mənə. Neçəyə deyirsən bunu? Bunu 100-ə deyirəm. 100 manata deyir. Aşağı neçəyə yanında? Real deyə qoy. 50 manat versin, aparsınlar. 50 manat verənə. Baxmağa yerim. 50 manat. Nömrə deyirsən? 070 503 503 1625 1625 Bəli. Hə, haradır ünvan? Ünvan Koroğlu metrosu deyə. Koroğlu metrosu deyə. Hə, istəyənlər əlaqə saxlasınlar. Bu günlük bu qədər. Əgər dəstək vermək üçün, belə videoların davamı gəlməsi üçün abunə olaraq və yaxud da bəyənərək videonu dəstək verə bilərsiniz. Sağ olun.